2 yaşına qədər uşaqların böyüməsi sırf qidalanma amilləri ilə əlaqədardır. Lakin 2 yaşından sonra uşaqların böyüməsində qidalanma gözləyin. 2 yaşına qədər uşaqlarda böyümə sırf qidalanma amilləri ilə əlaqədardır. 2 yaşından sonra isə böyümədə genetik faktorlar özünü göstərməyə başlayır. Ona görə də uşaqların boy proqnozunda valideynlərin boyları çox önəmlidir. Yəni, hər ikisi uzun boylu olan valideynlərin uşaqlarında uzun boyluluq olmaq ehtimalı çox yüksəkdir. Təbii ki, normal şərtlər daxilində böyüyən uşaqlardan söhbət gedir. Lakin hər iki valideynin boyu qısa olan uşaqlarda isə uşaqların qısa boylu olmaq ehtimalı yüksəkdir. Lakin uzun boylu olmaq istisna olunmur. Genetik faktorlardan başqa uşaqların boy uzanmasına digər faktorlar da təsir göstərir. Bunlar yuxu, qidalanma, demək fiziki aktivlik, psixososial vəziyyətlər, stres faktorları, xroniki xəstəliklər və sairələri də aid eləmək olar. Uşaqların gələcək boylarının proqnozu haqqında demək belə bir düstur vardır. Bu düstur nəticəsində alınan boy hədəf boyu adlanır. Demək necə hesablanır qız və oğlanlarda hədəf boyu? Atanın boyunun üzərinə ananın boyunu gəlib, üzərinə 13 rəqəmini gəlib, alınan rəqəmi 2-yə bölsək, oğlanların hədəf boyunu almış oluruq. Atanın boyu üstəgəl ananın boyu çıx 13 böl 2 isə qız uşaqlarında hədəf boyudur. Unutmayaq ki, alınan rəqəmlər təxmini proqnozdur. Yəni bu rəqəmlər bir sıra faktorlardan, erkən cinsi inkişafdan, qidalanma amilindən və digər faktorlardan asılı olaraq dəyişə bilər.